Salam, Azərbaycan dilində xəbərlər proqramı MEN 12.00 olan buraxılış efirdədir. Studiyada Emin Əliyevdir. Gürcüstanda koronavirusa 22.263 yeni yoluxma halı qeydə alınıb. Bu barədə hökumətin xüsusi web səhifəsində StopCovid-də məlumat biraz bundan əvvəl yenilənib. Ölkədə son bir sutkada 15.575 nəfər sağılıb, 39 nəfər virustan vəfat edib. 73.821 ədəd test aparılıb. Testlərdən 46.355-i antigen sürətli testi, 27.466-ı isə PCR testi olub. Ölkədə koronavirusun aşkarlanmasının göstəricisi isə belədir. Günlük 30,16, son 14 günün 25,24, son 7 günün isə 27,78%-dir. Gələn həftə Telasi və Telmikoda yoxlama prosesinə başlanılacaq. Vətəndaşlardan daxil olan onlarla şikayət öyrənildikdən sonra Gürcüstanın Milli Enerji və Su Təchizatı Tənzimləmə Komissiyasında yaradılmış işçi qrup şirkətlərə daxil olaraq dekabr və yanvar aylarında istehlak edilmiş elektrik enerjisinin necə hesablandığını və istifadəçilərə müvafiq qəbzlərin göndərilməsinin nə dərəcədə düzgün olmasını yerindəcə yoxlayacaqlar. Son bir ayda Gürcüstanın Milli Enerji və Su Təchizatı Tənzimləmə Komissiyasına daxil olan şikayətlərdə vətəndaşlar qəbzlərdə yazılan hesablara etiraz edirlər. İstehlakçılar məbləğin süni şəkildə artırılmasından şübhələnirlər. Xəbərdarlıq, maliyyə sanksiyaları və ya müvəqqəti idarəçinin təyin edilməsi Gürcüstanın Milli Enerji və Su Təchizatı Tənzimləmə Komissiyasının görəcəyi cəza tədbirləri aşkar edilmiş pozuntuların miqyasından asılı olacaq. Yoxlama martın 3-də başa çatacaq. Telmiko və Telasi şirkətini bir neçə ay əvvəl məhz qeyri-dəqiq hesablamalara görə cərimələmişdirlər. Avropa Parlamentində Gürcüstan məsələləri üzrə məzrəçi Sven Mikser Tbilisiyə ölkə üçün bir neçə mühüm ismarıc və rekomendasiyaları ilə gəlib. Avropalı siyasətçi Parlamentin Birləşmiş Komitə iclasında iştirak edib, iclasda müxalifət tam tərkiblə iştirak edirdi. Ölkə assosiasiya razılaşması ilə götürdüyü öhdəlikləri necə yerinə yetirir bu kontekstdə? Mikser bir sıra maraqlı göstərişlər verib. İslahatlara, o cümlədən məhkəmə islahatlarına və məhkəmə sisteminin müstəqilliyinə işarə etməklə yanaşı, vətəndaşların sosial-iqtisadi problemlərini həll etməli olan islahatlara da diqqət yetirib. Siyasi antagonizmin azaldılması Avropa Parlamentinin əsas tövsiyəsidir. Avropalı siyasətçi birbaşa bildirir ki, Gürcüstanın siyasi mədəniyyətində kompromis yoxdur. Qeyri-gürcü dilli məktəblərin müəllimləri üçün yenilik Azərbaycan və erməni dilli məktəblərin praktikant müəllimlərinə karyera irəliləyişi üçün ilk dəfə fürsət verilir. Fənn imtahanının uğurla keçilməsi halında 700 ədək müəllimin peşə statusunu yüksəltmə, baş müəllim statusunu qazanma və müvafiq olaraq maaşlarını artırma şansı olacaq. Onların hazırlaşmaq üçün yaya ədək vaxtı var, testlər artıq hazırdır. Muhammed tərəfindən hazırlanmış sürjeti izləyək. Gürcüstanda Azərbaycan dili və ədəbiyyat müəllimlərinə yeni fürsət verilir. 2022-ci ildə onlar ilk dəfə müəllimlərin fənn imtahanında iştirak edə və müvafiq biliklərini təsdiq edə biləcəklər. Bununla onlara ixtisas pilləsində yüksəlmək və müvafiq olaraq maaşlarının artırılması şansı veriləcək. Bu şansı gözləyən isə təxminən 700 nəfərə yaxın müəllimdir. İmtihanlar 2010-cu ildən keçirilir və budur. Bu insanlara 2022-ci ildə irəliləmək və təkmilləşdirmə imkanı veriləcək. Bu vaxta dək baş müəllim statusu almaq imkanı olmayan yeganə kateqoriya Azərbaycan və erməni dili müəllimləri idi. Onlar nə qədər kredit qazansalar da karyer pilləsində irəliləyə bilmirdilər. Çünki digər bütün həmkarlarından fərqli olaraq öz fənləri üzrə, yəni Azərbaycan və erməni dili və ədəbiyyatdan imtihan keçirilmirdi. Lakin qiymətləndirmə və Milli İmtihan Mərkəzindən izah edirlər ki, imtihanın sualları Azərbaycan və Ermənistan dövlətlərinin iştirakı ilə tərtib edilib və nəticələrin yoxlanılması prosesində də onların iştirak edəcəyi təxmin edilir. İmtihanın məzmunu və komponentləri isə Gürcü dili və ədəbiyyat müəllimlərinin imtihanlarının analoqu olacaq. Test çərçivəsində xüsusi tələblər web səhifəmizə artıq yerləşdirilib. Amma qeyd etmək istəyirəm ki, informasiya hal-hazırda Gürcü dilindədir. Hər ehtimal üçün biz proqram hissəsini tərcümə edirik və təxminən 1-2 həftəyə müəllimlərin bu məlumatı saytımızda Azərbaycan və erməni dillərində görmək imkanı olacaq.
Gürcü dili və ədəbiyyat üzrə təcrübəli müəllimlər iki imtihan verirdilər, öz fən və peşə bacarıqları üzrə. Lakin onların Azərbaycanlı və erməni həmkarlarına Təhsil Nazirliyi başqa imkanlar təklif edir. Onlar öz fən imtihanlarını test şəklində verəcəklər. Peşə bacarıqları hissəsini isə 40 saatlik kurs şəklində keçəcəklər. Peşə bacarıqlarının bu kursu gürcü dilində keçiriləcək. Lakin müəllimlər evindən bildirildiyinə əsasən, bu kurs onlara adaptasiya olunacaq. Gürcü dilini bilməyən müəllimlər isə ilk olaraq dövlət dilini B1 səviyyəsində öyrənəcəklər və yalnız bundan sonra peşə kursu keçməyə başlayacaqlar. Ola bilər ki, müəllim gürcü dilini bilmir. Buna görə biz onlara gürcü dili kursları təklif edirik. Müəllim gürcü dilinin B1 səviyyəsini müvəffəqiyyətlə keçərsə, bundan sonra trening kurs keçiriləcək və status alacaqlar. Bu istiqamətdə müəllimlərin Peşəkar İnkişaf Mərkəzi təlim modulu hazırlayır. Ola bilər, təlimlər fənn üzrə əsaslı və dərin olmasın, lakin hər halda kömək edəcək. Azərbaycan dili və ədəbiyyat müəllimlərinin özləri bu fürsəti çoxdan gözlədiklərini bildirirlər və indiyə qədər onlar özlərini qeyri-bərabər şəraitdə hiss edirdilər. Çünki digər həmkarlarından hamısından fərqli olaraq, istəklərinin olmasına baxmayaraq kariyera baxımından inkişaf etmək imkanları yox idi. Testlərin məzmununu isə əsasən müsbət qiymətləndirir və yaxşı tərtib edilmiş adlandırırlar, lakin hələ də müəyyən qeydləri var. Biz Azərbaycan dil ədəbiyyat müəllimləri bu imtihanın olmasını çoxdan səbirsizliklə gözləyirdik. Çox şadıq ki, bugün bu imtihanı məsələ dövlət səviyyəsində bizə vermək üçün şans buraxıblar. Müəyyən çətinliklər ola bilər, amma bu çətinliyi gərək dəf eləyə bilək. Biz bacaraq treninqləri bir növ imtihanın gedişatına uyğun quralar. Yoxsa ümumi şəkildə treninqlər bizə o qədər sərf eləmir. Hamımıza məlum olduğu kimi artıq bir neçə ildir ki, bizim Gürcüstanda bütün fənlər üzrə baş müəllim statusu imtahanları var. Ancaq bizim Azərbaycan dili ədəbiyyatı müəllimlər adına deyə bilərəm ki, bizim üçün imtahan yox idi. Artıq əldə etdiyimiz məlumata görə biz çox şadıq ki, bu ildən Azərbaycan dili ədəbiyyatı üzrə də imtahan olacaq. Və biz daha irəliyə doğru gedə biləcək və baş müəllim statusu ala biləcəyik. Və mən istəyərdim ki, hansı ki bütün fənlərdən imtihan üzrə treninqlər keçirilir və Azərbaycan dili ədəbiyyatı üzrə də treninqlər ola. Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün fənn imtihanları yayda keçiriləcək, lakin buna dək müəllimlər evi və qiymətləndirmə və Milli İmtihan Mərkəzi müəllimlərin imtihanlarda daha yaxşı hazırlaşması üçün məlumat xarakterli görüşlər və treninqlər keçirəcək. İmtihandakı mövzuların məzmunu eləcə də qiymətləndirmə meyarları və keçid həddi digər fənlər üzrə təyin olunmuş hədd ilə eyni olacaq. İmtihanlarda kompetensiyalarını təsdiqləyicilərin təqdirdə isə müəyyən kreditlər əldə etməklə bu müəllimlər baş müəllim statusunu qazanacaqlar. Ermənistan və Türkiyə xüsusi nümayəndələri ölkələr arasında əlaqələrin normallaşması ilə əlaqədar danışıqların ikinci raundunu fevralın 24-nə Viyana'da keçiriləcəklər. Bu barədə məlumatı Türkiyənin Xarici İşlər Nazirliyi yayır. Tərəflər ötən ay Moskvada danışıqlar aparıblar və bunu pozitiv və konstruktiv görüş olaraq qiymətləndiriblər. Nəticədə fevralın 2-sində Yerevan-İstanbul reisi həyata keçirilib Moskvada. Görüş son 10 ildə ilk dəfə keçirilib. İki ölkə arasında quru sərhədləri 1993-cü ildən bağlıdır və diplomatik əlaqələr mövcud deyil. Bu sizə 12:00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15:00-a qədər sağollaşıram. We'll be right back.